Hər vaxtınız xeyir. İmi Radio dağlarından Cavid ağa, Varşava, Polşa şəhərindən qoşuram və hal-hazırda saat 5-dir. Bundan sonra hər cümə axşamları Varşava saytından saat 5-də canlı yayımda olacağam. Gəlin əvvəlcə izah edeyim ki, niyə buradan başladıq, niyə Varşavadayam mən. Əgər məndən xəbəriniz haqqında eşitmişsinizsə, xəbər saytlarında oxumusunuzsa, mən keçən ilin avqustun 2024-cü ilin avqustunda Litva Universitetinə, Litvada Vilnius Universitetinə oxumağa gedəndə aeroportda DTQ əməkdaşları tərəfindən saxlanmışam. Bundan əvvəl mən indiyəcən polisin belə əli dəyməmişdi mənə. Bu hekayədə niyə girmək istədim ilk talk show-ya? Çünki bilmənizi istəyirəm ki, mən niyə hal-hazırda Varşavadayam. Və çox belə detallara girməyəcəm. Çünki bu haqda mən blogumda artıq yazmışam. Siz oxuya bilərsiniz. İngilis dilində olsa da, əgər məni izləyirsinizsə sosial mediada artıq bilirsiniz. Bunu ona görə danışıram ki, hadisədən xəbəri olmayanlar ola bilər və bəlkə də hal-hazırda Polşada dinləyənlər ola bilər bu verilişi. Biz burada ətrafda bir çox Polşada yaşayan Azərbaycanlı ilə tanış olmuşam və onlar neçə illərdir artıq buradadılar və mənə də əslində yaxından tanıyırlar. Amma demək olar ki, Azərbaycanla əlaqələrini itiriblər. Ona görə mən həm də onlara bir növ xatırlatmaq istəyirəm ki, Azərbaycan əslində necə bir yerdir. İndi isə qısa bir ingiliscə introduction-a eləyəcəm. İngilis dilli izləyicilərimiz də başa düşsün. Hey, my name is Cavid ağa, here in Warsaw, Poland, on IMI Radio. I don't know how to pronounce it. We are on my new show called Double Take, where I'll be talking about some philosophical and political concepts, what's going on right now in Azerbaijan and South Caucasus in general, and also a little bit about exile community in Europe that is right now formed after the last crackdown back in Azerbaijan. I'm part of that exile community now, and we are still on baby steps, but it's my aim to somehow reorganize the Azerbaijani migrant community or exile community here in Europe and make some kind of voice. And this is going to be one of the first steps of this initiative. And why I am right now in Warsaw, Poland. And this is the reason I want to talk about. There's a reason I want to start with this. So, man, I was all set to bounce out of Azerbaijan and start this new life at Vilnius University in Lithuania. So I had this these dreams firing on all cylinders, you know. But fate had like other plans. I was at the airport, border control pulls me aside like I'm some sort of international spy, and they told me like, travel ban, buddy. Next thing I know, I was crammed into this gray Range Rover with these stone-cold dudes heading straight toward the State Security Service headquarters in Baku. It's like, it felt like waking up in a bad movie, except that it's my life, maybe many people's life in Baku. I kind of saw it coming though. Being a journalist in Azerbaijan, it's in for the, like, how would you say, the paint of art. So, but I was not known for my journalistic activities, to be honest. I was mostly reporting in English. So, I'd prepped before. I installed an antivirus on my phone, tipped off my colleague, Ulvi Ali. She's very tough Voice of America reporter, or ex-Voice of America reporter, now rotting in prison herself. And had my uncle on alert. If I didn't call her, if he didn't call after declaring customs, he would raise the alarms. During the riot,
My phone ring, my uncle was calling, and one of these goons just shut it down. So that was the signal. My family starts flipping out and calling every government office but the SSS, cause who thinks about secret police, right? So we pull up to this massive building, and it's like game on. So 12 hours of straight interrogation, literally from dawn till dusk. They hit me with a question like, you are a close contact of Behruz Samadov. And if you don't know, it's that academic who just got like arrested with 15 years on the alleged crime of treason against state. I believe that is without any basis, but we'll come to there. And I was like, okay, let's do this. I went full transparency mode, I laid out my whole vibe. Like, I was a libertarian at heart. I was planning to study abroad. I even like gathered all that money by donations, generous donations, by the way. Most of them come from diaspora Azerbaijanis and other journalists, friends, colleagues. So I was planning to come back, run for the parliament, and I was even planning to legalize weed because why not? Never touched the stuff, but it was my principles. The interrogators was like staring at me. Are you like mocking us? And I was like, no, I'm dead serious. Like, I figured honesty might short circuit their Soviet minded script, So these guys knew my life inside out. Creepy as hell, but we weren't best buds with Behruz. They didn't know this probably. So we was just patching up some old beef like a decade ago. So we just took a photo. So that's probably what flagged me. But questions got bizarre though, like asking like if he's gay or some stuff. And I'm like, dude, like total ladies, man. What does that have to do with treason anyway? They knew they were fishing for. I knew that they were fishing for some smear material, but sure enough, days later, State TV drags him through the mud, and me with them. But like it was psychological warfare, man. Like chess against professionals, and I said them like, someone high up's gonna call and will tell you, let me go. And they were like, that faces were like weird. They threatened me with isolation, and but I hold steady, I believe. They grilled me like on my work with Bakur Research Institute funding and stuff, if I handle cash, trying to pin smuggling like they did with all other media outlets like Meydan TV, Toplum TV, and others, and Abzas Media, of course. But I shut that down. Like I even offered to show my receipts because I got all that from ATM in a bank office. So the spark in their eyes like fades very quick because they were looking for some envelopes, So waiting around, I overheard these guards like they were basically fanboying over this SSS boss, Alen Aghayev. Then look at this gem. Like one of them asked who to vote for elections from his superior, and his superior officer was like, "We'll tell you." And actually, elections happens quite sometimes later. I don't remember now, but it was scripted as hell. And office had this 90s UHF antenna, and there was just like a wrapped rifle just there, evidence from a suspect, they said, and as if like it has to be there. Like I asked them, isn't there like a locker or something? It was like interesting stuff. Anyway, that grilling continued. My pro-peace work with Bright Garden Voices and Armenians I've met abroad
they basically see every Armenian as a spy. So I listed a few. Then they bring me lunch. It was nice, good food. It's just that good cup play. Then they hit me with did Behruz say Azerbaijanis did the Khojaly genocide? And I was like, first time I'm hearing it. And but when it put that into the documents, they twisted it like it's a classic. But I did not really expect it. At first impressions they sounded very sincere. So by 6 p.m. It was all wrapping. There was a lead guy of all of them with British law degree. They showed me this. He showed me a movie clip and basically insinuated like I'm a very calm person, like a psycho guy. We even like jigged out on Game of Thrones, and it was like, "Hey, I'm Team Tyrion," and it was like Tywin fitting for like a very control freak person. Then like they asked like my diplomatic connections, like U.S., UK, France, Israeli embassy, and they're like, "How do you have these connections?" And I'm like, "I'm a journalist, dude. Like I need to have those connections." Like anyway, so he acted like he saved me from some overnight lockup, isolation, and handed back my stuff, minus some paracetamol, and even joked about it. Slipped me like 100 manats for cab, and my mom hated me for taking it, but I said, let's take spare money. Well, when I was out, my phone blew up. I missed everything, like tons of notifications and calls, but antivirus flagged the malware on my phone, saying that there's like some application called System Settings. It was spying on my calls, screenshots, keystrokes, like battery drains and stuff, everything. That's the same crap they put on Barrow's phone earlier because he is now he doesn't know anything about technology. So he didn't show me, but put a screenshot of that app, and that minute I knew that everything is going to blow. Like I knew that it was coming, and so after that, friends ghosted me, embassies went silent, except for Poland, France, and Israel. US guy said that like speaking up might worsen it somehow. Anyway, but they kept harassing me. They held my PC and claimed like some sort of bomb check. But they were copying drives and probably found some games and papers about Caucasian Albanian and stuff like that. Well, then we met some tea house, and it was just a page club pitching meeting because like they offered to fund my Netflix film idea, pick me as an opposition leader with these detentions at resource. Then I like endorsed the feminist candidates, two of them even. They were like texted me about possible uprising, to know about can Azerbaijanis do it. I was like, dude, that's your job basically. Anyway, this propaganda TV, I don't want to name them, but anyway, Baku TV, they painted me like a liberal denigrating national values. It scared my dad bad. So then harassment paused for Formula One and COP29. Spotlight usually helps, and that's the guy. Like, guy even told me, and that was a weird. I asked him, why didn't you arrest anyone this month? Then they were like, Formula One. I've never seen anything that brazen. So, well, I pulled a gambit. I had a dinner with an allied nations ambassador, knowing that SSL
SSS would tail him. I mean, not the tail, but they had this security guy. Two of them was their own man, but one of them was working for Azerbaijan. I believe that's the protocol. So these guys, it worked actually. Basically, it worked. So they backed off, and his last text to me was like, "I believe that you are keeping this number just for me." And yeah, nah, I got a new one, but I still need to pay taxes and stuff, so I kept it around. Then travel ban lifted for this January 2025. I testified during the investigation anyway, so they falsified my words and claiming that I said Bahros pushed anti-Azerbaijan stuff. So it's all lies, obviously. But, I believe that he's an innocent man, just another hit on free speech. A year later in Warsaw, its details now a little bit fuzzy because, a year passed. But that day, changed everything. And it's wild that how the system crushes you for thinking different. So stay vigilant, folks. If you ever decide to come to Azerbaijan, ask Azerbaijanis first, is it worth it? And don't talk about politics. So coming to politics, there are some changes right now, major changes in the region, especially in this. Let's talk about Armenian-Azerbaijani peace sign, or what's going to be between Azerbaijan and Armenia in coming years. So they have inked a United States brokered peace deal, but it's not a whole official, it needs to pass the parliament and stuff, but it is just a very big step, probably the final step. So this US brokered peace deal, it will open transport corridors like Zangezur route, or in Azerbaijan as they call it, or Trump route, I guess thanks to Pashinyan for 99 years of American-led trade. But on paper it's progress. Refugees will return, borders stabilize after decades of war and stuff. But Azerbaijan also has this trial going on against these 19 former separatists, as they call it, charging them with terrorism and proceeding these courts. Armenians call it shams, but which made me remember about this my personal family past. It is, I actually published it on my blog today, but long story short, it's about my great-grandfather's cousin testified against Armenians in a investigation after these March massacres in 1918, so over 100 years ago. And he accused Armenians. He was the only literate one among the tribe, but the tribesmen didn't agree with him. They testified, yes, there was some massacre, they attacked us, but they talked about Molokhans, which is like a Russian sect. They were exiled by the mainstream Orthodox people because they drink milk during Lent or something. So the government, Azerbaijani government, decided not to take these long lost cousins' testimony as an evidence. So they did not go further with this case. It is amazing that even they had all the power in their hands, and everyone hated Armenians anyway. So they could go on with this indiction, but they didn't. They found this evidence baseless. Tells you a lot about the stark difference between the
law system of Azerbaijan where they can just put you in prison for trumped up charges, and law system of First Azerbaijani Democratic Republic. I gotta respect that. Yeah. So this is the end of the English language section of the show, and we'll be with you next week probably. Now I'm just converting to the Azerbaijani section. Goodbye. Bu İngiliz dilində bölüm idi. Bundan sonra da sonraki növbətki həftələrdə də belə olacaq. Əgər ingilis dilini başa düşürsünüzsə, mənim hekayəmi, danışacaq hekayəmini artıq anladınız. Nədən danışacağam? Bəli, mənim hal-hazırda Varşavada olma səbəbim bir il əvvəl DTX Dövlət Təhlükəsizlik Komitəsi tərəfindən xidməti saxlanmağım idi. Bütün hardasa diaspora Azərbaycanlılarından əməlli başlı mənə iyanələr gəldi. Vilnius Universitetində oxumağa hədəfim 3000 idi, 5000 avro yığıldı. Möhtəşəm bir şey idi. Amma bütün həvəsimə məhv elədilər belə. 1000 avro itirdim. Birinci şeydən, tapdığım evin depozitindən. İkinci mənim bütün bu yol pulu, bu təyyarə, daha sonrası universitetdən də itirdim. Hələ kompüterimə də zərər gəldi. Yəni əməlli başlı xərcli oldum. Dostlarım mənimlə danışmağı dayandırdılar və bir çox işlədiyim işlərlə belə sonlandırıldı. Və hardasa yanvar ayına qədər, avqustdan yanvar ayına qədər olan bir vaxt ərzində mən səyahət qadağası qoyuldu, mən izlənildim və ilk dəfə idi əslində. Dediyim kimi, mən polis belə toxunmamışdı indiyəcən. İlk dəfə idi ki, bu qədər izlənilirdim. Və gəldim, tapdım özümü Varşavada. Səyahət qadağası yanvarda götürülüb, mən Varşavaya gəldim avqust, iyul ayının sonlarında. Və bu vaxta qədər olan dövrdə Türkiyədə qalmışam, Bosniyaya gəlmişəm və danışacağım o qədər şey var ki, bu günlər ərzində. Türkiyədə gözlədim vizanın təsdiqini, gəlmədi, çox gec gəldi. Gələndə də artıq mən illegal hala düşdüm. O yerdə hələ Türkiyədən deport olundum. Bir miqdar pul cəzası ödədim. Gəldim Bosniyaya. Bosniyada yenidən maraqlı gəldi ki, məni izləməyə başladılar ya da mənə elə gəldi. Çünki mən səhər tezdən bir zəng aldım Azərbaycan nömrəmə və daha sonra get kontaktda axtaranda bu nömrəni gördüm ki, Nizami rayon polis şöbəsi. Çox qəribə gəldi. Çünki mən Nizami rayonunda qeydiyyatda deyirəm. Dedim ki, bildiyiniz səhər məni tanıyırsa, mən Kürdəxanda yaşayıram və Sabunçu rayonuna düşür. Fikirləşdim, görürsən hansı keysə görə ola bilər. Və mənim ağlıma ancaq Ülviyə Əli keysi gəldi. Amma o da baş polis idarəsində idi. Bu arada tanımırsınızsa Ülviyə Əli əvvəllər Amerikan Səsi radiosunda işləyirdi və bu Trump hakimiyyətə gələndən sonra onu da məni də işlərimizdən çıxartdılar. Və hal-hazırda o həbsdədir. Meydan TV ilə əməkdaşlıq iddia olunur, amma Meydan TV ilə əməkdaşlıq eləməyib təbii ki. Ən azından jurnalist kimi mən bildiyim qədərilə orada işləməyib. Və bu yaxınlarda, hətta dünən səhv eləmirəmsə, onun həbs qəti imkan tədbiri uzadıldı və onunla məktublaşanda mənə çox pis təsir edən bir şey gördüm. O unutmuşdu ki, mən artıq Litvadakı universitetdən, Vilniusdakı universitetdən pulumu geri almışam çoxdan, hətta yəni sentyabrda, ötən ilin sentyabrında almışdım və o hələ də niyəsə ağlında qalmışdı ki, mən oxumağa gedirəm Litvaya. Məktubunda bunları qeyd edib və mən anasından eşitmişdim ki, İlahi xanımdan eşitmişdim ki, o yaddaşında problemlər üz göstərir hal-hazırda
belə pis olacağını düşünmürdüm. Çünki mən tanıdığım Ülviyə ən kiçik detallarınacan belə ürəyində saxlayır, yadında saxlayır. Yəni heç kimin bilmədiyi doğum gününə can şey belənsə yadında saxlayır və böyük bir belə deyim, gigabaytlarla, terabaytlarla bir kitabxana var onun beynində. Bütün bunlara rəğmən çox hal-hazırda bu vəziyyətdədir. Bu mənə şok təəssüratı yaratdı və hal-hazırda Azərbaycanda artıq müstəqil jurnalist qalmayıb. Ən azından necə deyim? Müstəqil jurnalist deyəndə nəyə nəzərdə tuturam? Azərbaycan hökumətinin müdaxilə etmədiyi, edə bilmədiyi, öz istədiyi şeyi yazan, istəmədiyi şeyi yazmayan, jurnalistika, etika standartlarına sadiq olan və heç kim fikirlərinə görə heç işdən qovulacağı barədə düşünməyən, dərd eləməyən adamlar. Bunlar müstəqil jurnalistlərdir, belə loru dildə desək. Ülviyə Əli bu səpkidə olan son şəxslərdən idi. Mən şəxsən Ülviyə həbs ediləndən bəri Azərbaycandan doğru düzgün məlumat ala bilməmişəm. TikTok proqramını yükləmişəm. TikTokda o kənd adamlarının zaten belə videoları olur. Bir növ kiçik mini jurnalistlər, heç bir professionallığı olmayan. Onlardan xəbər alıram ki, filan kənddə nəsə olub, Azərbaycanda filan şeylər baş verir. Yəni təsəvvür edin, bu boyda İsveçrə potensiallı ölkə qalmışıq Oxu-Azın reportajının APA'nın filan əlində və məşhur jurnalistlərin uşaqlarının məktəbə getməyi, məktəb qurtarmağı və ən böyük azad olduqları materialı, belə deyim, janrı budur. Özləri haqqında yazırlar. Burada istəyirəm ki, sözü necəsə gətirim ifadə azadlığına. Çünki biz hamımız yaxşı bilirik ki, həmin jurnalistlər həbs olunan, həm abzasının, həm meydanın. Onların əsas həbs olunma səbəbləri heç də belə valyuta qaçaqmalçılığı və yaxud başqa şeylərdir. Tamamilə ifadə azadlığı. Ancaq müəyyən şəxslərin azadlığı var. Onlarınki də müəyyən bir dərəcəyə qədərdir. Hərdən görürük ki, biz Facebookda hər dəfə bizim standartlarımızı endiririk ki, filan kəs yaxşı danışır, filan kəs qorxmur. Halbuki bunlar əslində normal cəmiyyətlərdə baş verməli olan müzakirələrin təbii bir nəticəsidir. Amma bizə elə gəlir ki, kimsə çox cəsur danışır, kimsə hökumətdən filan qorxmur. Belə deyil, əlbəttə ki, belə deyil. Sadəcə biz hər dəfə öz standartlarımızı, hər dəfə kimsə tutulanda, daha sonra bağışlanılıb buraxılanda standartlarımızı o qədər aşağı salırıq ki, görəcək və özümüzə təskinlik verməyə çalışırıq ki, başqa ölkələrdə də belədir. Mən dəhşət çox əsəbləşdirir. Və sözün açığı başqa ölkələrdə, digər ölkələrdə bir zamandan Azərbaycana dərs verən, hətta Amerika kimi ölkələrdə bu barədə necə deyim, elə də güclü dəstək olmurlar. Xüsusilə Charlie Kirk, bilmirəm tanıyırsınızsa, onun qətlə yetirilməsindən sonra, o da məşhur bir podkastçı, hətta Amerikanın ən məşhur podkastçılardan biri idi. İlk sağçı tələbə hərəkatını yaradan şəxslərdən biri idi və demək olar ki, hal-hazırki Amerikan vitse-prezidentinin bu pozisiyaya gəlməyində əsas rollardan birini oynayıb. Bəli, həmin şəxs nə edirdi? Gedirdi universitetlərdə debatlar eləyirdi və bir növ tələbələri öz tərəfinə çəkməyə çalışırdı və ancaq qalib olduğu debatları, videoları belə deyim, yayımlayırdı və çünki həmin debatlarda iştirak edən bir neçə başqa tanışlarım olub və onlar deyirlər ki, nə bilim, mən Charlie-ni susturmuşdum və s. Birbaşa tanışın danışı, belə deyək. Və belə bir nəticəyə gəlmişdi. Amma hər bir halda təsəvvür edin ki, bu ifadə azadlığı üçün necə böyük bir zərbə oldu ki,
həmin şəxs elə əlində mikrofon ola öldürüldü. Və bu dəqiqə Amerikada bu bəhanədən istifadə edilərək ifadə azadlığına çox böyük bir hücum başlayıb. Hərdən düşünürəm ki, bəlkə də Amerika siyasəti ilə maraqlanmaq bu qədər vacib deyil. Azərbaycanın öz dünyası var və s. Amma xüsusilə İlham Əliyev və Donald Trump dostluğunu nəzərə alsaq və xüsusilə Ülviyə Əliyev kimi şəxslərin vaxtilə Amerikanın səsində işlədiyini nəzərə alsaq, Amerikada baş verən siyasi hadisələr, ifadə azadlığı hadisələri təəssüf ki, hal-hazırda ən azından mənim keysimdə təsir edir, mənə təsir edir, mənim dostuma təsir edir, Ülviyə təsir edir. Əgər bilmirdinizsə, belə bir qeyd edim ki, Ülviyənin də işlədiyi Amerikanın Səsi radiosu və Azadlıq radiosu və digər, nə bilim, Kubanın Səsi və s. belə radiolar hamısı USAGM, yəni bir növ Amerika Birləşmiş Ştatlarının media ilə əlaqəli bir, qlobal media ilə əlaqəli bir qolu onun tərkibində idilər və buna əsas full funding gəlirdi dövlətdən, Amerika dövlətinin konqresindən, xüsusilə Azadlıq radiosu konqresdən gəlirdi. Amma Amerikanın Səsi səhv eləmirəmsə artıq mart ayının 16-sından hətta bir şey paylaşmağı falan dayandırıb, reportajları dayandırıb. Ancaq çox kiçik bürolar var ki, nə bilim, bu fars dilidir, Daricədir bu Əfqanistandakı, Koreya filan. Bu bürolar ancaq fəaliyyətini davam elətdirir. Digər hər şey bağlanıb və bu birbaşa Trumpın siyasətinin, necə deyirlər, özləri deyirlər ki, kəmər sıxma siyasətidir. Amma ki, məsələ bəllidir. Trump hal-hazırda daha çox culture war deyilən mədəniyyət müharibəsinin ilə daha çox məşğul olmaq istəyir, nəinki informasiya müharibəsi. İnformasiya müharibəsini də öz vətəndaşlarına qarşı aparır. Çünki Amerika daxili siyasəti Amerikanın xaricində elə də heç kimin vecinə almadığı bir şeydir. Yəni Charlie Kirk'ün ölümü bu dəqiqə Amerikanı yandırıb yaxsa da Avropada da müzakirə olmur açığı. Mən bunda bir həftə əvvəl deyəsən baş verib artıq Almaniyada olanda öyrəndim. Və orada danışdığım adamlar təkcə cavan olan, ən cavan olan uşaq bu xəbəri mənə çatdırdı. Yaşca bizdən böyük olan, belə 50 yaşlarında olan digər bizim yanımızda oturan adam heç bilmirdi o kimdir, Alman olsa da. Belədir. Və hal-hazırda böyük bir hücum var ifadə azadlığına qarşı Amerikada. Təsəvvür edin, vitse-prezident özü oturdu Charlie Kirk'ün kreslosuna, onun şousuna apardı, hədəflər göstərdi və səhv eləmirəmsə ABC telekampaniyasında Jimmy Kimmel məşhur şovmenlərdən, komediyaçılardan Jimmy Kimmel dedi ki, bəs Trump özü bu dəqiqə Charlie Kirk haqqında elə də fikirləşmir, həyatını yaşayır və müxtəlif reportajlardan da artıq belə görmək olar ki, Trumpdan soruşurlar, Charlie Kirk barədə nə düşünürsünüz? Özünüzü necə hiss edirsiniz? Deyir ki, lap yaxşı, Ağ Evdə hal-hazırda təzə bir otaq açılır, ballroom deyilir. Yəni ki, orada qonaqlıqlar zad vermək üçün, rəqslər olmaq üçün otaq açılır. Adamın dərdi o deyil, yəni. Siz sonunuz ki, burada həm də böyük bir nəsil fərqi var. Yəni, bu nəsil fərqini Trump onlar üçün sadəcə bir simvol idi. Ki, qoca bir adam hakimiyyətə gəlsin, öz kreslosundan kef alsın, ondan sonra biz gələcəyik. Hardasa aşağı yuxarı düşüncə budur. Və bu hal-hazırda Azərbaycana da təsiri belə gəldi. Həm Ülviyənin simasında, həm mənim keysimdə hal-hazırda Trump İlham Əliyevlə danışmasa bu jurnalistləri, dostlarımızı buraxan deyirlər. Mənə elə gəlir. Və niyə də danışsın? Niyə də Amerikada bu dəqiqə konqres belə tələblər irəli sürsün? Bir ölkənin öz içində belə bir, hətta necə deyim, vətəndaş müharibəsinə alovlandıracaq dərəcədə çaxnaşmalar başlayıbsa,
xüsusilə fikirlər arasında, ideologiyalar arasında mən bunun axırını yaxşı görmürəm. Və bu axır əvvəl gəlib Azərbaycana da çıxacaq. Yəni Azərbaycana gəlib çıxacaq nə mənada deyirəm? Əlbəttə ki, Azərbaycan Amerikadan çox əvvəl başlayıb bu işlərə. O mənada deyirəm ki, əvvəllər heç olmasa kimsə hüquqdan, qayda qanunlardan bəhs eləyirdi. Deyir də, əşi, bunu da eləməzdər də, bunu eləyə bilməzdər artıq. Okay, falan şeylərdir, amma bunu eləyə bilməzdər. Amma yəni, mən sizi əmin edirəm ki, bunu da eləməzdər dediyiniz hər şeyi gəlib eləyəcəklər. Və bir çoxunu artıq eləyiblər. Bunun üçün nə eləmək lazımdır? Mən hələ dəqiq deyəmmərəm. Mən hələ özümün belə deyim, qeydimə hələ indi qalmağı öyrənmişəm. Mən özüm haqqında düşünməyi hələ indi öyrənmişəm. Azərbaycandan çıxmağın, Azərbaycanın terapiyasını yaşayıram. Özümə hələ indi qəbul eləmişəm ki, mən artıq Azərbaycanda yaşamıram, artıq Bakıda deyiləm, artıq başqa bir çox nisbətən çox daha azad. Hətta mən deyərdim hal-hazırda Amerikadan daha azad bir ölkədəyəm. Və bu ifadə azadlığı üzərindəki hücum bizim üçün demirəm, səhv ifadə elədim fikrimi, dünyanın avtoritar liderləri üçün göydən düşmə olacaq. Hamısı göstərəcək ki, baxın, Amerika kimi bir ölkədə əgər vəziyyət belədirsə, biz niyə bunu öz vətəndaşımıza eləməyək? Söhbət öz vətəndaşlarımızdan gedir. Təbii ki, xaricilərdən, hələ mən ermənilərdən falan danışmıram. Və bəli, narahat edici məqamlardır. Amma belə şeylər tarixdə çox olub və məncə bu təlatümlü prosesin də sonu gələcək. Hətta mənə elə gəlir ki, Amerikanlar sadəcə enerjilərini bir yerdən çıxartmalıdırlar. Bunlar bir neçə ildən bir müharibə eləyirlər. Vyetnam, Koreya azad, Kuba azad, belə şeylər. Arada biraz müharibə eləmək istəyirlər ki, belə enerjiləri elə qopsun, fikirləri dağılışsın. Və çətindir indiki şəraitdə, xüsusilə ifadə azadlığından danışmaq. Bilə ki, bütün dövlətlərə, vaxtilə avtoritar dövlətlərə təzyiq eləyən dövlətin özü, Amerika Birləşmiş Ştatları özü hal-hazırda belə bir problemin altında əziyyət çəkir. Əlbəttə ki, mən demirəm ki, indiyəcən hamı günahsızdır. İndiyəcən nə qədər qeydlər, nə qədər bu vətəndaş cəmiyyətində olan grantlar, layihələr, dayanmadan layihələrə yazan, Səməd Rəhimli demişkən, əsri səadəti yaşayan insanlar, demirəm ki, həmin insanlar günahsızdırlar. Fakt göstərir ki, həmin insanlar vaxtilə Azərbaycanda nə qədər gözəl belə layihələrlə, ideyalı layihələrlə əsasən sadəcə pul yeyiblər. Əgər pul yeməsəydilər, düşünürəm ki, cəmiyyətdə müəyyən bir dəyişiklik, müsbət mənada müəyyən bir dəyişikliklər görərdik. Əgər o pullar yeyilməsəydi, Azərbaycanda hal-hazırda bu jurnalistlərin həbsinin təkcə dost tanışı yox, təkcə Avropa İttifaqı parlamentindəki Frank Schwabe kimi 200 nəfər yox, böyük bir ictimai etiraz olardı, nəzarət olardı. Bunların, yəni ki, hər iki tərəf də müəyyən qədər günahkarlıq var və əsas cəmiyyətin nəzarətidir. Və Azərbaycanda Ermənistandan fərqli olaraq, Gürcüstandan fərqli olaraq daim dünyaya daha qapalı olub. Bunu hansı baxımdan deyirəm? Azərbaycan hal-hazırda Bakıdır. Bundan əvvəl də Bakı olub, bundan sonra da lap Bakı olacaq. Bu rayonlarda yaşayan, kəndlərdə yaşayanlar, əkinlə məşğul olanlar ancaq ingiliscədə isə survive eləyirlər. Yaşamağa çalışırlar. Həmin insanların azad söz,
və yaxud media azadlığı filan kimi dərdləri yoxdur. Belə şeylər onlar üçün lüksdür. Onlar daha çox sosial şeylərlə maraqlanırlar. Tutalım ki, uşaq pulu. Hara baxırsan uşaq pulu. Və Azərbaycan da buna görə düşünürəm ki, özünü sosial dövlət kimi qələmə verməyə çalışır. Amma bu müəyyən bir yerə qədər davam edə bilər. Xüsusilə nəzərə alsaq, hal-hazırda bizi böyük ekoloji fəlakətlər gözləyir. Xəzər dənizinin səviyyəsinin azalmağı, neftin azalmağı. Əgər bilmirəm, iqtisadi xəbərləri izləyirsinizsə, hal-hazırda Azərbaycan qazdan daha çox qaz satır, nəinki neft ixrac edir və əsas pul hal-hazırda Sofaza qazdan gəlir və onlar da investisiya edirlər, Nvidia və s. Ermənistan və Gürcüstanda vəziyyət daha fərqli olub. Gürcüstan kimi bir ölkə turizm ölkəsi olsa da onlar Avropaya çox daha yaxınlaşdılar və indi onlar da eyni problemi yaşayırlar. Onlar lap geriyə gedirlər. Hətta belə bir geri addım heç kim gözləmirdi məncə. Ermənistan isə lap əvvəlcədən diasporanın köməyi ilə məncə onlar demokratik ideyalara daha çox məruz qalıblar. Yəni kimsə Fransadan, Amerikadan zaddan durub gəlib bu post-sovet ölkəsinə deyir ki, siz nə edirsiniz? Düşünürəm ki, bunun bir təsiri olub. Azərbaycanda isə demokratik hərəkat çox tez boğuldu və içəridəki adamlar da, demokratik hərəkatın özündəkilər də buna böyük kömək elədilər. Daim içəridə intriqa, ailələrdə hətta böyük bu demokratik hərəkatın başçılarının daha sonra öyrəndik ki, onlar öz ailələr özlərindən zorakılıq eləyirmişlər və sən diktatorial bir ailədə yaşayaraq cəmiyyətə necə demokratiya gətirməyə hədəfləyirsən, bu çox qəribə bir düşüncədir. Yəni adamlar hansı ağılla bunu eləyirlər, bilmirəm. Belə böyük suallar altındayıq. Bu sualların da cavabını gərək bir yerdə tapaq. Və düşünə bilərsiniz ki, mövzudan mövzuya baram, Amerika nə dəxli var, Ülviyə nə dəxli var, bütün bu ifadə azadlığına. Amma hər şey qlobal trendlər. Azərbaycan qlobal trendlər izləyir. İlham Əliyev qlobal trendlər izləyir. İlham Əliyev bütün günü insanlarla, hansı dövlət başçıları ilə görüşüb eləmir. Əlbəttə ki, o xəbərləri də oxuyur, memlərə də baxır, bəlkə də podkastlar da dinləyir. Bəlkə ChatGPT ilə də danışır. Amma nəticədə o da bir insandır və hər bir insanın belə deyim də təsirləndiyi insanlar da var. Onlardan daha güclü olanlar var. Hal-hazırda bu Donald Trump'dır. Və Donald Trump'ın məncə belə bir gücü var ki, İlham Əliyev və həmin həbs olunan jurnalistləri, dostlarımızı, aktivistləri buraxdırmaq gücünə sahibdir. Ümid edirəm Amerikada kimsə bununla bağlı bir iş aparır. Ümid edirəm bizim Azərbaycandakı ifadə azadlığından, media azadlığından son qalaları həbsdə çürüməyəcəklər və biz təkcə artıq necə deyim, ifadə azadlığımızı başqa ölkələrdə yox, öz ölkəmizdə də yenidən tətbiq eləyə biləcəyik. Mən belə, son sözüm odur ki, bərk durun, xüsusilə Avropadakı Azərbaycanlılar. Biz bura reallıqlara, artıq yeni reallıqlara alışmalıyıq. Mən düşünəndə ki, hərdən Bakı üçün darıxanda düşünürəm ki, indi Bakıya qayıtdım, nə edəcəyəm Bakıda? Əksər dostlarım həbsdə. Əvvəl dostum olmuş adamlar mənlə danışmır və sadəcə böyük bir xaos, xüsusilə Formula 1 apartheid dövründə hər yerin belə Bakının yaşanılmaz olduğu bir dövrdə mən artıq geriyə qayıtmaq üçün ancaq sentimental səbəblər görürəm. Heç bir
materialistik, yəni maddi kömək olacaq heç bir şey yoxdur. Hə, bir də bir şeylərim var deyəsən, amma bir şeylər hər yerdə var. Nə etmək olar? Səhv etmirəmsə, Leninin bir məqaləsi idi, ən məşhur məqalələrdən biri idi. Nə etməli? Heç oxumamışam, ancaq adını bilirəm. Amma o fundamental bir sualdır. Və biz düşünürəm ki, daha çox əlaqədar kommunikasiyada olmalı, bir icma yaratmalı. Ən azından hal-hazırda yaşadığımız ölkələrdə Fransa, Almaniya, İspaniya, fərq yoxdur, İtaliya. Orada və bu icmanın təməlləri, ya əsas ortaq məxrəci Azərbaycanlılıq olmamalıdır. Biz artıq gördük ki, Azərbaycanlı olmaq heç nə üçün çarə deyil. Azərbaycanlı olmaq bizim sadəcə ortaq dilimizdir. Bizi ortaqlaşdıran əsas şey təcrübələrimizdir. Və təcrübələr dedikdə bir çox insan Avropaya, Azərbaycanlılar xüsusilə öz xoşuna gəlmirlər. Öz xoşuna gəlmək deyəndə mən xarici təsirləri nəzərdə tuturam. Yəni, mən iddia eləmirəm ki, əlbəttə ki, bura gələn Azərbaycanlılar siyasi repressiyaya uğrayıblar və yaxud polis onları tutub, nə vaxtsa mən belə bir şey iddia eləmirəm. İddia elədiyim odur ki, Azərbaycanda yaxşı qazanmayanlar, baxırsan ki, Avropada oxuyublar, amma bilir ki, o pulu, layiq olduğu pulu qazanmayacaq Azərbaycanda və yaxud ümumiyyətlə Azərbaycandan ümidini üzənlər, gələcək barədə yatırım eləmək istəmirlər ki, investisiya qoymaq istəmirlər ki, Azərbaycanın gələcəyi məlum deyil. Bu kimi şəxslər və biraz da siyasi təfəkkürü olan adamlar, yəni ki, oturub 5 kəlmə kəsə biləsən ki, Azərbaycanda nələr baş verir. Biz bu dəyərlərin ətrafında daha çox birləşməliyik. Və bundan sonraki addımlarımızı həmin bu çərçivələrdə atmalıyıq. Həmin bu insanlarla bir yerdə atmalıyıq. Çünki necə deyərlər, tək əldən səs çıxmır və bir yerdə bayquş kimi də tək oturmağın mənası yoxdur. Və günün sonunda bizim hamımızı Azərbaycana bağlayan nələrsə var. Və mən millətçi deyiləm. Və bunu millətçi olmaya, patriot biri olmaya deyirəm. Sırf Azərbaycan doğulduğum yerdir deyə, uşaqlığımın keçdiyi yerdir deyə deyirəm. Bizim uşaqlarımız artıq bəlkə Avropada böyüyə bilər. Amma düşünürəm ki, bizim də öz doğulduğumuz yeri azad görməyə haqqımız çatır. Bir şirkət kimi idarə yox, dövlət kimi idarə olmağına görməyə nə vaxtsa haqqımız çatır. Və ümid edirəm ki, bu günlər gələcək. Sizinlə mən idim, Cavid Ağa, Double Take verilişində. Bundan sonra hər həftə 4-cü gün Varşava saatı ilə 5-də bir yerdə olacaq. Bəzən qonaqlarım olacaq, bəzən tək danışacağam, bugün kimi. Bəzən musiqilər də olacaq. Hələ bu alətdə necə musiqi qoyurlar öyrənməmişəm. Amma yaxşı olacaq. Ümid edirəm ki, daha sonra daha rəngli eləyə biləcəm. Ola bilsin bugünkü veriliş biraz pessimistik alındı. Amma sadəcə mən bir giriş vermək istəyirdim ki, mən niyə hal-hazırda Varşavadayam, Polşadayam və mənim hədəflərim nədir? Nə eləyəcəyəm? Biraz strukturdan danışım ki, bundan sonraki verilişlərdə necə olacaq? Bəzən biz xəbərləri də analiz edəcəyik. Bu həftə nə baş verib, Azərbaycanda nələr olur və bu bir həftəlik bir şou olacaq. Mən daha sonra bunu bu veriliş kimi öz sosial media kanallarıma da yükləyəcəm. Amma siz bunu IMI Radio'nun YouTube kanalında daha sonra da dinləyə bilərsiniz. Sizinlə mən idim, Cavid Ağa.